Deputat Araz Əlizadə Mehman Hüseynovu və onun anasını təhqir edərək, Mehmanın imkanı olsaydı, anasını da soyundurub lüt şəkillərini çəkərdi. Belə bir fikir bildirib. Sizin bununla bağlı fikriniz nədir? Söz yox ki, əgər bu adam öz ailəsini küçədə qoyubsa, hamısını özünə bənzədə bilməz. Söhbət yoxdur, cəzalanmalıdır. Ən azından deputat mandantından kənarlaşdırmalıdır. O hamıya təhkirdir, bütün ölkəyə, bütün Azərbaycan Respublikası vətəndaşlarına təhkirdir. Deputat bunu bir əvəkdən deyib, bir məvəkdən deyib, necə olaraq tənqid edib bunu bilməm. Ümumiyyətlə, tənqidin fundamental qaydalarına uymayıb, o da vaziyam. Amma buna görə hər hansısa bir deputatı cəzalandırmaq, ona nəsə demək düzgün deyil. Birincisi, heç kimin ixtiyarı yoxdur ki, başqasını təhqir eləsin. O cümlədən deputatın da, o düzgün demir. Cəzalandırma bağlı bir açıqlama verə bilmərəm, sadəcə məncə kiminsə şəxsiyyətini və ya anasını təhqir etmək, yəni istər deputat olsun, istər Mehman Hüseynov olmasın, başqası olsun, yəni yol verilməz. Təhqir olunan adam cavab verməlidir. Yol verilməz. Deputatı yəni cəzalandırmaq lazımdırmı buna görə? O qanun çərçivəsində. Qanun çərçivəsində olmalıdır. Yəni qanunumuz bunu deyirsə, olunsun. Qanunda fərq yoxdur ki, yəni deputatdır və yaxud da kimdir. Yəni qanun almışsın qanunda. Əlizadə Mehman Hüseynovu təhqir edərək deyib ki, yaxşı ki, o anasının lüt fotolarını da çəkməyib. Anası da rəhmətə gedib, yəni ki, bilirsiniz. Sizincə, deputat bu təhqirami sözlərə görə cəzalandırılmalıdırmı? Ümumiyyətlə, bu barədə fikriniz nədir? Bəli, yəni bu haqda yəni, çox yanlış fikir söyləyib o. Yəni, məncə, bəli, bu təhqirami sözlər yerində deyil. Yəni, bu bir növ, siz anlaşılmazlıq ki, yox, belə bir ifadə ola bilməz. Yəni ki, bu cəzalanmalıdır, bəli. Yəni, bu olmalıdır. Mehman Hüseynov, bəli. Yəni, o xalqı müdafiə eləyir, xalqı fikirləşir. Yəni, bu haqda yəni, demək olar çox şeylər. Yəni, məncə, nə deyim, valla, bəli, cəzalanmalıdır bu. Yəni, haqq öz yer tapmalıdır. Da başqa bir fikir ola bilməz. Mehman Hüseynovla əlaqədar onu deyə bilərəm ki, Mehman Hüseynov yəni səhv bir addımlar atmayıbdır. Bəzi şeyləri bir Azərbaycan olaraq yəni ortaya çıxarmaq istəyir, bir vəzifəsidir həm də onun səlahiyyətidir ki, yəni jurnalist olaraq bildirsin. Mehman Hüseynov və hal-hazırda bir çox şəxslər kimi düşünürəm ki, səhv olaraq və ya düzgün olmayaraq cəza çəkir. İnşallah tezliklə yəqin Allah çıxması nəsib eləsin və onun haqqında hansısa bir məmurun deməyi və o qaydada açıq etiqad eləməyi, yəni təhqir eləməyi daha doğrusu, həmin şəxslərin nə vəzifəsinə, nə səlahiyyətinə uyğun deyil mənim düşüncəmcə. Əlbəttə ki, tənqiddən əlavə təhqirə keçirsə bunu hüquqi cəhətdən, hüquqi müstəvidən bunlara dəyərləndirilməlidir. Yəni bir insanın şəxsiyyətini təhqir eləmək əlbəttə ki, düzgün deyil insan cəhətdən. Siyasi tərəfini deyə bilmərəm, amma insan cəhətdən yanaşsaq buna, əlbəttə ki, o cəzalandırılmalıdır. Hər kəs öz sözünü deməlidir ona qarşı. Yəni, cəmiyyət tərəfindən qınanılsa, əgər deputatlar belə bir sözlər, ifadələr işlətməzlər. Mən o haqda heç nə deyə bilmərəm, amma bildiyim bir şey var ki, insanların sözün deyiliş qaydası var, insanları hədəqədən çıxarmaq var, sözün tonu var. Mən inanmıram ki, hansısa bir deputat bunu deyib. Əgər deyibsə, cəza yox, məncə elə üzr istəsə kifayət eləyər. Ondan üzr istəsə, sözünü geri götürsə, insan olaraq utandığını desə kifayət eləyər. Cəzasızlıq mühitinin hökm sürdüyü bir cəmiyyətdə deputatı deyil, adi bir adamı cəzalandırmırlar. Kimdir o deputatda cəzalandıran belə bir cəzasızlıq mühitində? Amma bütövlükdə cəmiyyət özündə güc tapıb belə halların qarşısını almalıdır. Əks halda Azərbaycan cəmiyyətinin deqradasiyası daha da davam eləyir. Deputat cəzalandırılmalı deyəndə ki, o deputat ola bilsin ki, o fikri var, amma o deputatın durub kimsə şəxsiyyətini alçatmağı düzgün deyil. Məncə, mən deputatların yenə də 5-6-sını çıxmaq şərti ilə o bizlərin hamısına kukla maket kimi baxıram. Orada onlar heç bir xalqın sözünü demir. Ancaq səs vermə vaxtı, tam seçki vaxtı gələndə, gələ bizdən deputat var da, mənim öz rayonumdan seçən deputat var deyə, belə deyim. Adını demirəm, indi
Binəqədi rayonunda qalıram. O deputat seçki vaxtı gəlir, bomba kimi də xalqa elə vədlər verir ki, deyirəm, mən maşını da laf eləcək də belə çıxır bu deputat. Seçiləndən sonra o deputatın mənlə üzünü rayonda görmüşəm, nə bir şeydə görmüşəm. Rayonumuz da pis vəziyyətdədir, hal-hazırda müəyyən problemlər var. O deputatı mən görməmiz. Valla, mən Milli Məclisin bəzən sessiyalarına baxıram da orada. O deputatın danışdığını görməmişəm ki, mən. O ki, qaldı Mehman Hüseynov. Mehman Hüseynov şəxsi fikirdir, təbii ki. Çox adam razılaşa bilər, razılaşmaya bilər. Təbii ki, o siyasi fikirdir. Amma Mehman Hüseynov bu dərəcədə qınaq obyektinə çevirmək düzgün deyil. Bir də bizdə Konstitusiyada 3-cü bölmə var da, şəxsiyyətin hüquq statusu. O hüquq statusu insan vətəndaşının hüquq azadlıqlarına bəhs edir. Nədənsə bizdə hüquq azadlıqlar tapdalanır. Yəni ki, o Konstitusiyada bu yazılıbsa, əlbəttə hamı ona riayət eləməlidir. Amma hər hansısa bir insan müəyyən kürsüyə sahibdirsə və ya da onun, belə deyim, oliqarxdırsa, belə deyim, o hüquq azadlıqlar onda cəmlənir. Amma tutam, hər hansısa bir kasım yetim yesirdə, tutam, nəyisə bir problemi olsa, gedib hansısa bir qapını döysə ki, mənim hüquq azadlıqlarım var, deyəcəklər, qardaş, sənin hüquq azadlıqların yoxdur. Yəni, qısa və konkret danışıqlarıma da ümumi bir kontekst qoymaq istəyirəm ki, kontekstdə Azərbaycanda qızıl qanun var, qızıl kimdəçə qanun ondadır.